Allah rəhmət eləsin. Amin inşallah. Allah rəhmət etsin. Molla əmi, bir dənə söz soruşum ey sizdən. Buyur mənim balam, soruş. Molla əmi, indi biz bu qədər dua elədik. Amin dedik. Yəni ki, inşallah bizim kişiyə təsir eləyər, cənnətə düşər də, hə? Hə. Mənim balam kişi namaz qılan idi. Namaz? Yox ey Molla əmi, namaz qılmırdı. Amma rəhmətlik namaz qılanlara həmişə baxıb ləzzət alırdı. Hə. Bəs oruc necə? Oruc tuturdu mu? Oruc? Yox ey Molla əmi, oruc da tutmurdu. Amma rəhmətlik həmişə oruc tutanlara baxıb ləzzət alırdı. Hə. Başa düşdüm, başa düşdüm. Hə Molla əmi, indi nə deyirsən? Bizim kişi cənnətə düşər də yəqin ki. İnşallah. Yox mənim balam. Cənnətə düşməyəcək. Amma narahat olma. Cənnətdəkilərə baxıb həmişə ləzzət alacaq. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. ¡Hola, Carlos!